Tuzlu. Ama siz de serviç şirinlik adama... Tabii söyleyeyim. Her şeyinizi feyri olsun. Serviç sadası gelip. Sosial şəbəkələrdə Gəncə Dövlət Universitetinin tələbələrindən diplomlarını götürmələri üçün pul tələb edilməsi ilə bağlı görüntülər yayılıb. Universitet görüntülərlə bağlı açıqlama yayıb. Açıqlamada bildirilib ki, görüntülərdə tələbələrdən pul tələb edən şəxs cəzalandırılıb. Birinci gün elə deməyiniz, heç nə lazımdır, cavab verməyəcəyiniz. Dediniz, heç nə lazımdır, sənət falan. Yox, heç nə deyədim, yəni ki, gəl burada bildirilərdə. Yəni, pul deyərdiniz da ki, pul istəyirdiniz. Mən nə Gəncə Dövlət Universitetinin tələbələrin qeydiyyatı və dövlət nümunəli sənədlərlə iş sektorunun müdürü Qüdrət İlyasoğlu Verdiyev işində verdiyi ciddi nöqsanlara görə 30 sentyabr 2024-cü il tarixdə tutduğu vəzifədən azad olunub. Bilirəm, 4 il 9 bilirəm Gəncə Dövlətinin nə qədər pullu olduğunu. Amma heç vaxt heç vaxt pul verməmişəm. Pul verməmişəm. Bu heç maraqlanmıyordum. Bu sənədə nə düzəltmək?